Salam, İctimai Televiziyanın efirində Biznes Azərbaycan verilişi studiyada Tamerlan Vahabovdur. Bu həftə mühüm iqtisadi hadisələr, birjalarda dəyişən qiymətlər, biznes məsləhəti, iqtisadi həyatın müxtəlif sahələri ilə bağlı analiz, şərh və proqnozlarla qarşınızdayıq. Dünya bazarında neft kəskin ucuzlaşdı. Azərbaycan iqtisadiyyatına mənfi təsirlər necə azaldılacaq? Hökumət tədbirlər planını açıqladı. Kiçik və orta sahibkarlığı necə stimullaşdırmalı? Neftdən sonra ölkəmizə ən çox pul qazandıran məhsullar. Artıq fırıldaqçı turizm şirkətləri müştəriləri aldada bilməyəcək. Biznesdə liderlik tövsiyələri. OPEC Plus ölkələri arasında istehsal həcminin azaldılması ilə bağlı fikir ayrılığı səbəbindən dünya bazarında neftin qiyməti ucuzlaşır. Martın 9-unda 31 dollara düşən Brent neftinin qiyməti dünən 40 dollara yaxınlaşdığından sonra yenidən 33 dollar 29 sentə qədər geriləyib. Amerika Birləşmiş Ştatları xam nefti isə 30 dollar 67 sentdən alıcı tapıb. Azərbaycan nefti də dəyər itirib. Azeri Light markalı neftin bir barelinin qiyməti 36 dollar 4 sent təşkil edib. Son günlər dünya bazarında neftin ucuzlaşması ölkəmizin ticarət və tədiyə balansında problem yaratmaq iqtidarında deyil. Bunu Mərkəzi Bankın sədri Elman Rüstəmov jurnalistlərə açıqlamasında deyib. Bank rəsmisi bildirib ki, bu istiqamətdə tədbirlər görülür və hər hansı bir problemi qısa müddətdə həll etmək əzmindəyik. Hökumətin və Mərkəzi Bankın B planı var. Yəni bu B plan məhz neftin bu qiymətinə hazırlanmışdır. 30-35 dollar hazırlanmışdır və faktiki olaraq artıq biz bu planla hökumət fəaliyyət göstərir və biz bu problemi tez bir zamanda deməli həll etmək əzmindəyik. Mərkəzi Bankın sədri Azərbaycanda dolların məzənnəsinin artacağına dair əhali arasında yaranan fikirlərə də münasibət bildirib. Dollar vasitəsilə inflyasiyanın qalxması biz bu variantı deməli istisna edirik, çünki və bu ən başlıca bilirik ki, biz deyirik ki, belə də o elmi dilimizdə inflyasiyanın başlıca necədir o lövbəri kursdur. Əgər kursda heç bir dəyişiklik deyiriksə ki, biz belə də ki, tədbirlər görürük bu istiqamətdə, yəni bu faktorun inflyasiya təsirini biz gözləmirik. Nəqd valyut ehtiyatları yaradılıbdır və bankların bütün tələbləri gün ərzində, auksionda tam şəkildə ödənilir. Əhalinin ala biləcəyi qədər bütün banklarda bu günlərisi, bütün banklarda vəsait var. Təbii ki, süni qiymət artımına yol verən insanlar, bu situasiyadan sui istifadə edən insanlar, o cümlədən də valyuta möhtəkirlərinə qarşı təbii ki, çox ciddi tədbirlər görüləcək. Qeyd edək ki, Azərbaycan hökuməti neftin qiymətinin kəskin azalmasının ölkə iqtisadiyyatına təsirlərinin azalması üçün addımlar atır. Bununla bağlı Nazirlər Kabinetində Başnazir Əli Əsədovun sədrliyi ilə müşavirə keçirilib. Azərbaycanda aşağı inflyasiyanın xarici dövlət borcunun qorunub saxlanması və strateji valyuta ehtiyatlarının mövcudluğu dünya bazarında baş verən makroiqtisadi şokları minimum səviyyə endirməyə imkan verir. İqtisadiyyat Nazirliyində hesab edirlər ki, dünya bazarında neftin qiymətinin aşağı düşməsi və digər iqtisadi təlatümlərin ölkəmizə təsirinin azaldılması üçün dayanıqlı makroiqtisadi sistemin olması ən vacib şərtdir. 2019-cu il Azərbaycanın inflyasiya təxmini 2,6% olubdur və 2020-ci ilin yanvar-fevral ayları ərzində inflyasiyanın faizi 2,8% arasında qərarlaşıb. Xarici dövlət borcu təxmini 8,9 milyard dollar təşkil edir ki, bu da ümumdaxili məhsulun 17% həcmindədir və biz bir çox beynəlxalq statistikalara baxsaq, Azərbaycanın bu göstəricisi çox aşağı qiymətləndirilə bilər digər ölkələrlə müqayisədə və təbii ki, digər istiqamət strateji valyuta ehtiyatlarının mövcud olmasıdır. Azərbaycanda mövcud olan strateji valyuta ehtiyatlarının miqdarı təxmini 52 milyard ABŞ dollarına bərabərdir ki, bu da bizə bax bu neft qiymətlərində və dünya bazarında baş vermiş makroiqtisadi şokların təsirlərinin ən minimum səviyyəyə endirilməsinə xidmət edən bir zəruri bir iqtisadi bazis rolunu oynaya bilər. Azərbaycanda sahibkarlığın inkişafına dövlət dəstəyinin artırılması, investisiya təşviqi mexanizmləri və vergi gömrük sahəsində aparılan islahatlar yerli istehsalı stimullaşdırır. Bütün bunlar bir sıra məhsullar üzrə idxaldan asılılığın azalması üçün geniş imkanlar açır. O cümlədən metal emalı sahəsində. Amma bununla belə biznes sektorunda bir sıra problemlər hələ də qalmaqdadır. Sahibkar Rüfət Əzizovla söhbətimiz bu barədə olacaq. Rüfət mənim, xoş gəlmişsiniz. Çox sağ olun dəvət üçün. Azərbaycanda son illər ciddi kadr, struktur, ümumiyyətli vergilər sahəsində biznesin mühitinin yaxşılaşdırılmasına dair bir çox addımlar atılmışdır və əsasən də xam maldan bir addımda irəli gedərək emal olunmuş
məhsullara dair artıq böyle bu diqqət var dövlət tərəfindən. Və siz məhz metallurgiya və metalların emal olunması sayəsindəsiniz, bu sayədə çalışırsınız, sahibkarsınız. Ümumiyyətlə, göstəricilər nədir bu sahədə? Azərbaycanda deyə bilərik ki, ucuz Çin malları və ya digər ölkələrdən gələn emal olunmuş metal məhsullarının artıq biz idxalını əvəzləyə bilirik. Yəni, eləyə biliriksə bunun faiz dərəcəsi nədir? Çox sağ olun, çox maraqlı sualdır. İlk olaraq onu qeyd edeyim ki, siz də qeyd etdiyiniz kimi, son dövrlərdə aparılan islahatlar ümumiyyətlə Azərbaycanda investisiya mühitinə ciddi təsir göstərməkdədir. Bu ilk növbədə ondan əmələ gəlir ki, şəffaflaşma baş verdikcə, şirkətlərin maliyyə və mühasibatlıq hesabatlılığı şəffaflaşdıqca onların, belə deyək ki, banklara ucuz biznes kreditlər almaq şansı çoxalır. Yəni, əlçatanlıq artmışdır. Əlçatanlıq artmışdır. Təkcə banklar deyil, müxtəlif dövlətin maliyyə institutları var, sahibkarlığı inkişaf fondudur və digərlərinə müraciət edə bilirlər. Çünki artıq hesabatların göstərə bilirlər. Bu da öz növbəsində investisiyaları artırır. Digər tərəfdən, dövlət tərəfindən şirkətləri yerli istehsala investisiya edən təşviq sənədi verilir. Həmin o təşviq sənədinə əsasən yerli şirkətlər xaricdən texnologiya və avadanlıq idxal edərkən tamamilə vergilərdən azad olunurlar. Yəni sizin şirkətiniz bəhrələnib? Bəli, bizim şirkətimiz bəhrələnib və artıq bu təşviq sənədindən istifadə edərək ölkəyə yəni avadanlıqlar idxal etmişik. Bundan başqa həmin təşviq sənədlərində 7 il müddətinə mənfəət vergisinin 50%-dən azad olunur yerli istehsalla məşğul olan şirkətlər. Bunlar həqiqətən də çox ciddi belə deyək ki, vergi güzəşləridir. Bu baxımdan son dövrlərdə ölkədə müxtəlif sahələrdə, eləcə də metallurgiya sahəsində belə orta və kiçik şirkətlər yaranmağa başlamışdır. Lakin qeyd etmək vacibdir ki, hər hansı bir işi görərkən həmin o işdə uğurlu olmaq üçün müəyyən müddətə ehtiyac vardır. Xüsusilə də sənayədə öyrənmə, səriştəli kadrlar, avadanlıqlar, layihələr edərkən onların başdan tam olaraq analizi, avadanlıq seçimləri çox vacibdir. O məsələyə qayıdacaq. Maraqlı olar da bu statistikanı tamaşaçılarımız da eşitsinlər. Yəni, idxal baxımından asıllıq nə qədər azalıb i̇dxal, Azərbaycanda emal olunmuş metal məhsullarına dair? O metal baxanda, yəni müxtəlif metal məhsullarına görə onu ayırmaq olar. Məsəl üçün, götürsək tikintidə ən çox istifadə olunan armaturdur. O demək olar ki, onun böyük hissəsi, bəlkə də bir 80%-i artıq yerli istehsal olunmuş məhsuldan lazımi metal keyfiyyətinə, müqavimətinə bəli, mail artıq, olmaq olur? Bəli, burada. Artıq yəni, lazımi metal keyfiyyətinə də uyğun istehsal olunur və onu istər böyük, hündür mərtəbəli binalarda yəni, istifadə etmək mümkündür. Bütün onun armaturunun texniki parametrləri, mexaniki və kimyəvi göstəriciləri tamamilə yanı. Yəni, bu biz qara metaldan danışırıq indi də. Biz polimer örtüklü metal necə? Elə metallar da var ki, biz həmin o metalları istehsal etmək müəyyən müxtəlif çıxıllar tələb eləyir. Həmin çıxıllarda böyük investisiyalar tələb eləyir və investisiyadan yanaşı böyük təcrübə tələb eləyir. Məsəl üçün, bizim şirkətimiz Azərbaycanda ilk polimer örtüklü dəmir istehsal eləyən bir şirkətdir. Polimer örtüklü dəmir, yəni boyalı dəmir, boyanmış dəmir. Həmin dəmir istər sənayə panellərinin istehsalında, istər dam örtüklərinin istehsalında, istər bu rəngli damlar və s. Bəli, bəli, hamısı yəni polimer örtüklü dəmirdəndir. Bunu istehsal etmək üçün biz bir neçə etap vardır. Yəni əvvəlcə tutaq ki, metallondan alınır, qara dəmir, qara dəmirdən alınır, soyuq yayılmış dəmir, soyuq yayılmış dəmirdən alınır, qalvanizə olunmuş və qalvanizə olunmuş dəmirdən alınır polimer örtüklü və polimer örtüklüdən artıq son məhsullar istifadə edilir. Yəni, 5 çıxıldır. Bu 5 çıxılın hamısını eyni anda qurmaq çox böyük vəsaitlər tələb edir və demək olar ki, o çıxılın ilk hissəsi, məsələn, qara dəmirin istehsalı və soyuq yayılması, bəlkə də Azərbaycan üçün ümumiyyətlə ehtiyac yoxdur. Çünki bizim həcmlər çox da böyük deyil və bunu artıq istehsal eləyən, məsəl üçün, Rusiya kimi böyük ölkələr var, Çin var, Türkiyə var ətrafımızda.
Bu baxımdan biz başlamışıq son iki çıxıldan, məsəl üçün, polimerlikli dəmirin istehsalı və ondan son məhsulların istehsal olunması. Bəs burada yerli şirkətlərdən bəhrələnirsiniz, podratçılarınız var yerli bazarda? Bəli, yəni yerli bazarın inkişafı üçün, dəyər zəncirinin inkişafı üçün hər hansı bir prosesə başlamaq lazımdır. Bizim bazarda polimerlikli dəmir istehsal etməmiz, tutaq ki, biz bu işə başlamışıq bir il yarım qabaq. Bir il yarım ərzində ilk olaraq onu qeyd edeyim ki, Çindən gələn eyni adlı məhsulu biz təxminən 25-30% artıq əvəzləyə bilmişik bir il yarım ərzində və bizim məhsul Çin məhsulu ilə müqayisədə qat-qat keyfiyyətlidir. Biz yerli istehsalçıyıq uzun müddətli strategiya üçün, bazarda qalmaq üçün ancaq keyfiyyətli məhsul istehsal etməliyik. Bizim hər hansı bir istehsalımız bazarda digər kiçik sahibkarların yaranmasına, kiçik istehsalların yaranmasına səbəb olur. Məsəl üçün, ilk başlayanda biz tamamilə hər şeyi xaricdən gətirib burada istehsal edirdik. Təbii ki, o maya dəyərinə də çox təsir edir. Bəli, həm maya dəyərinə təsir edir, həm digər şirkətlərin inkişafına təsir edir, insanların, məsəl üçün, müəyyən səriştələrə yiyələnməsinə təsir edir. İlk başda, məsəl üçün, hətta bizdə xarici kadrlar var idi. Biz onları tez bir zamanda 6 ay ərzində yerli kadrlarımızla əvəzləyə bildik. Bu kifayət qədər yüksək əməliyyat xərcləri tələb edir bunlar üçün. Bundan başqa, məsəl üçün, biz artıq başlamışıq ən azı paketləmə materiallarını yerli bazardan. Yəni bu trend var ki, bu şirkətlər yaranır və çünki bu yaxınlar tələb yaradırlar bazarda digər kiçik şirkətlərin yaranması. Məsələn, həll ediciləri artıq biz yerli bazardan başlamış almağa. Artıq boyanın istehsalı üçün bizim istifadə etdiyimiz boyanın istehsalı üçün yerli boya şirkətləri bizə nümunələr götürür. Lazımi keyfiyyəti verə bilirlər sizə. Artıq onlar bu işə başlayıblar. Yəni onlar artıq müəyyən qədər onlar da investisiya eləməlidir ki, verə bilsinlər. Dövlət onsuz da çox böyük işlər artıq görür bu sahədə. Yəni marifləndirici proqramlar var, təlimlər keçirilir. Hətta belə deyək ki, ilkin araşdırmaların aparılması üçün büdcələr ayrılır ki, layihələr üçün araşdırmalar. Yəni çox böyük təşviq mexanizmləri var. Amma yenə də sahibkarlar işləməyə başlamalıdırlar ki, real faktiki, yəni işi görərkən hansı problemlər ortaya çıxır, hansı çətinliklər olur, özləri onun öhdəsindən Problemlər haqqında danışarkən, son olaraq bunu da cavablandırardınız. Gömrük sahəsində idxalla əlaqədar problemlər yaşanmaqda davam edir və ya islahatların nəticəsini görürsünüz? Əlbəttə ki, bugünkü gündə gömrük tamamilə şəffaflaşmışdır. Gömrük prosesləri tamamilə avtomatlaşmışdır. Bizim artıq ofisdən hər hansı bir malımız gəlində, ofisdən onlayn deklarasiyanı doldurduqdan sonra artıq heç bizim gömrük işçimizin, şirkətin gömrük işçisinin heç o gömrük komitəsinə təmassız, yəni getməsinə ehtiyac olmur. Avtomatik hər şey həll olunur. Bu çox, yəni gözlədiyimizdən də çox daha yaxşı bir tez bir zamanda, yəni şəffaflaşma baş vermişdi. Hansı qalan problemlər var? Bəs nəyə qeyd edə bilərsiniz? Biraz ola bilsin ki, gömrük sisteminə cəlb olunan yeni kadrlar vardır ki, onların müəyyən bir vaxt təcrübə əldə etməsinə ehtiyac vardır ki, proseslər orada daha da tezləşdirilsin. Yaxşı olardı ki, davamlı işləyən şirkətlərə, hansı ki artıq gömrüklə heç vaxt heç bir problemi olmayıb, onlar yaşıl dəhliz yaradılıb bunun üçün, yəni yaşıl dəhlizdən istifadə daha çox şirkətlərə hüquq verilsin. Və yaxşı olardı ki, ölkə daxilində istehsalı olan və həmin mallar əgər xaricdən gəlirsə, heç olmasa müəyyən standartlar olsun ki, ölkə daxilində keyfiyyətli şəkildə istehsal olunan mal ilə tutaq ki, Çindən gələn keyfiyyətsiz mal arasında müəyyən bir fərq varsa keyfiyyət olaraq, ən azı onlara müəyyən bir rüsum qoyulmalıdır ki, daxili istehsalçılar müəyyən qədər qorunsunlar. Yəni, biz demirik ki, tam qorunma olmalıdır. Biz liberal iqtisadiyyat tərəfdarıyıq ki, rəqabət olmalıdır ki, inkişaf geçsin. Lakin ucuz mal o deməkdir ki, onun keyfiyyətində problemlər var. Bunlar yəni standartlara uyğun olmalıdır. Fətmə xanım, çox sağ olun, maraqlı alındı. Çox sağ olun, təşəkkür edirəm dəvət üçün. Pomidor, qızıl, fındıq. Bunlar neftdən sonra ölkəmizə ən çox pul qazandıran məhsullardır. Təqdim edəcəyimiz video material qeyri-neft ixracımız və bu sahədə qeydə alınan son göstəricilər haqqındadır.
Dünya bazarında neftin qiymətinin kəskin ucuzlaşması neft ixrac edən ölkələrin, o cümlədən Azərbaycanın gəlirlərinin müəyyən qədər azalmasına təsir göstərə bilər. Amma ölkədə həyata keçirilən iqtisadi islahatlar qeyri-neft sektorunun inkişafına təkan verərək iqtisadiyyatın şaxələndirilməsinə şərait yaradıb. Bu son illər qeyri-neft məhsullarının ixracında da özünü göstərir. Təkcə bu ilin yanvar ayında xarici ölkələrə 2,1 milyard dollarlıq qeyri-neft məhsulları ixrac olunub. Bu ötən ilin eyni dövrü ilə müqayisədə 66,5% çoxdur. Qeyri-neft ixracı ilə bağlı qəbul edilmiş dövlət proqramlarında biz daha konkret istiqamətlərin və o istiqamətlərə çatmaq üçün hansı tədbirlərin reallaşdırılması ilə bağlı konkret proqramların şahidi olduq və artıq biz qeyd edə bilərik ki, qeyri-neft ixracatı ilə bağlı son illər ərzində müsbət dinamika müşahidə edilir. Qeyri-neft ixracatının strukturuna gəldikdə ənənəvi olaraq kənd təsərrüfatı məhsullarıdır və kənd təsərrüfatı üzrə son illərdə biz ixracatda kifayət qədər müsbət dinamikanın şahidi oluruq. Hazırda ölkəmizə neftdən sonra ən çox gəlir gətirən qızıl, pomidor və fındıq xarici göndərilən məhsullar sırasında lider olaraq qalır. Azərbaycan qeyri-neft məhsul olaraq, daha çox kənd sərfi məhsulları ixraz etdiyi üçün ən çox ixraz etdiyimiz məhsul pomidordur. Belə ki, Azərbaycan ixraz etdiyi qeyri-neft məhsulların içərisində pomidor 200 milyon dollara yaxın dəyərlə birinci yerdədir. Digər ən çox ixraz etdiyimiz məhsul qızıldır. Belə ki, Azərbaycan il ərzində 150 milyon dollara yaxın qızıl ixraz edir. Və eyni zamanda fındıq istehsalında artımlar müşahidə olub ki, Azərbaycan 2019-cu ildə 130 milyon dollardan artıq fındıq məhsulları ixraz edir ki, bu da birbaşa Avropa bazarını ixraz edən məhsullardır. Ekspertlər deyir ki, dünya bazarında neftin qiymətinin aşağı düşməsi fonunda ixrac potensialı olan daha çox kənd təsərrüfatı və digər məhsulları xarici bazarlara satmaqla ölkəyə daha çox valyuta cəlb etmək olar. Araşdırmalara görə qeyri-neft məhsulları ixracatında əsas hədəf xammal istehsalıdır. Emal dərinliyinə investisiyaların yerləşdirilməsi ixracatda təxminən 10 dəfəyə qədər və bəzi sahələrdə hətta ondan da artıq daha yüksək əlavə dəyər tutumlu məhsulların bazarlara çıxarılması deməkdir. Bu bir tərəfdən ölkəyə valyuta daxil olmaların kəskin artımı deməkdir. Digər tərəfdən bu yeni iş yerlərinin açılmasıdır. Bunun açarı dövlət başçısında qeyd etdiyi kimi investisiyaların artımından kreditləşmənin daha məqbul formatda real sektor istiqamətlənməsindən getməlidir ki, bizim yüksək texnoloji sektorumuz daha yüksək əlavə dəyər tutumlu məhsulla ixrac bazarlarına çıxmağımıza şərait yaratsın. Ötən ilin yekunları göstərir ki, ixrac olunan məhsullar sırasında xurma və mahlıc da öz yerini qoruyub saxlayır. Bu məhsulların ixrac coğrafiyası ilbəli genişlənir. 2019-cu ildə yalnız ənənəvi bazarları deyil, eyni zamanda Avropa və xüsusən də son dövrlər Asiya bazarlarını ixrac etdiyi məhsulların payında artımlara nail ola bilir. Bu da təbii ki, bazarların diversifikasiyası baxımından çox vacibdir. Güman olur ki, 2020-ci ildə kənd sərfi məhsulları ixracatdakı aparıcı payını qoruyub saxlayacaq, amma eyni zamanda təbii ki, 2020-ci ildə digər emalizi məhsulların və xüsusən də maxlıc və digər aqrar məhsullardan istifadə olunaraq emal olan məhsulların ixracatında artımların olacağı gözlənir. Hesab olunur ki, xarici bazarlarda Azərbaycan məhsullarına tələbin artması ixrac olunan məhsulların strukturunda dəyişiklik etməyə imkan verəcək. Müasir dövrdə texnologiyaların sürətli inkişafı istehsal prosesində də radikal dəyişikliklər yaratmaqdadır. Əvvəllər istehsalın avtomatlaşdırılmasından söhbət gedirdisə, indi istehsalın rəqəmsallaşdırılması gündəmdədir. Bütün bunlar isə 4-cü sənaye inqilabının bizə vəd etdiyi yeniliklərdir. 4-cü sənaye inqilabı haqqında daha ətraflı Maariflən rubrikasında tanış ola bilərsiniz. Dördüncü sənaye inqilabı nədir? Dördüncü sənaye inqilabı istehsalın inkişaf tarixinin növbəti dalğası hesab edilir. Əgər birinci sənaye inqilabı buxar maşınının kəşfi ilə istehsalın mexanikləşməsini, ikinci sənaye inqilabı elektrik enerjisinin kütləvi istehsalı ilə sənayeləşməni, üçüncü sənaye inqilabı istehsalın avtomatlaşdırılması üçün elektronika, kompüterləşmə və informasiya texnologiyalarından kütləvi istifadə nəzərdə tuturdusa, dördüncü sənaye inqilabı rəqəmsallaşmanı özündə əks etdirir. Bu mərhələnin əsas xüsusiyyəti istehsalın kompüterləşməsi prosesinin daha da dərinləşməsi və datalara əsaslanan ağıllı cihazlardan istifadənin artmasıdır. Bu zaman kompüterlərin qərar qəbul etmə prosesi və informasiya mübadiləsi tam olaraq insan iştirakı olmadan həyata keçirilir. Məsələn, insan iştirakı olmadan idarə edilən avtomobillər, 3D çap, qabaqcıl robot texnikaları, əşyaların interneti və s. 4-cü sənaye inqilabının
getirdiği yeniliklerdi. Rəqəmsallaşma eyni zamanda şəffaflığa yol açır. Yer gəlmişkən artıq bəzi fırıldaqçı turizm şirkətləri müştəriləri aldada bilməyəcək. Turizm reyestri bu kimi halların qarşısını alaraq turizm şirkətlərinin sayını və onlar haqqında məlumatları özündə əks etdirəcək. Bundan sonra turizm şirkətləri vətəndaşları aldada bilməyəcək. Bu, işə düşəcək turizm reyestri sayəsində mümkün olacaq. Turizm Assosiasiyasında deyirlər ki, ilin ikinci yarısında işə başlayacaq turizm reyestri ölkədə fəaliyyət göstərən turizm şirkətlərinin sayını və onlar haqqında məlumatları özündə əks etdirməklə bərabər bu sahədə nöqsanların aradan qalxmasına gətirəcək. Vətəndaşlar artıq ciddi turizm şirkətlərinə müraciət edəndə bu şirkətlərin sağlam fəaliyyətinə əmin olacaqlar. Bildiyiniz kimi turizm bazarında bəzən saxtakar turizm şirkətləri olur və insanlar da bundan əziyyət çəkirlər. Turizm reyestri bunu nizama salandan sonra artıq nüfuz qazanan turizm şirkətləri insanlara həm getmə, həm gəlmə turizmdə, həm də daxili turizmin inkişafında mühüm rol oynayacaqdır. Hesab olunur ki, reyestrin yaradılması turizm şirkətlərini daha məsuliyyətli fəaliyyət göstərməyə sövq etməklə turizm şirkətlərinə olan inamı artıracaq. Başqa sözlə, vətəndaş sifariş verərkən reyestrdə turizm şirkəti haqqında məlumat toplayıb qiymətləndirilməsinə baxıb ona görə qərar verəcək. Reyestrin məlumat bazasında turizm şirkətləri, otellər, restoranlar, bələdçilər, çimərlik operatorları və s. obyektlərlə bağlı məlumatlar da öz əksini tapacaq. Ən əsası reyestrə ulduzu olmayan obyektlər daxil ola bilməyəcək. Daxili turistlər şirkətlərin fəaliyyəti ilə bağlı müəyyən bir sistem üzərindən şikayətlərini və ya rəylərini bildirə biləcəklər. Həmin müraciətlər elə sistem üzərindən belə deyək, şirkətlərə kommunikasiya ediləcək və məsələnin həll edilməsi istiqamətində Dövlət Turizm Agentliyi öz belə deyək, konstruktiv müdaxiləsini edəcəkdir. Mütəxəssislər deyir ki, reyestr bazarda müştəriləri aldadan turizm şirkətlərini sıradan çıxararaq yaxşı xidmət göstərən tur operatorların mövqeyini möhkəmlədəcək. Belə şirkətlər öz fəaliyyətlərini səmərəli qurmaqla daha çox gəlir əldə edəcək. Azərbaycanda artıq hal-hazırda lisenziyanın ləğvindən sonra 3000-dən çox turizm şirkəti fəaliyyət başlar. Təbii ki, 3000-dən çox turizm şirkəti bunlar bəziləri sağlam fəaliyyət göstərmirlər, insanları aldadırlar, möhtəkirliyə edirlər, dəllallıq edirlər, heç ofisləri də yoxdur. Halbuki bazarda, turizm bazarında çoxdan özünü doğrultmuş turizm şirkətləri var. Hətta bu turizm şirkətlərinə onlar maneçilik törədirlər. Burada elektron xidmətlərin tətbiqinə geniş yer ayrılacaq. Bu isə bizneslər arasında təmas qurmağa imkan yaradacaq. Misal üçün, turizm şirkətinə bələdçi lazım olduğu təqdirdə o bu məlumatı reyestr bazasından əldə edə biləcək. Təbii ki, bu mexanizmlər həm belə deyək, vətəndaşları məsuliyyətli eləməyə sövq edəcək. Çünki vətəndaş əgər şikayət edirsə, onun şikayətinin təbii ki, əsası olmalıdır. Məhz o baxımdan da biz fikirləşdik ki, reyestri həm biznes üçün faydalı eləyək, həm dövlət üçün faydalı olsun, həm də vətəndaş üçün. İnteraktiv portalda turizm subyektləri üçün qiymətləndirmə, yəni reyting modulu fəaliyyət göstərəcək, reyting cədvəli hazırlanacaq. Təkbaşına şirkət qurmaq, onu genişləndirmək ətrafında komanda yaratmaq istəyən şəxslərə liderliklə bağlı tövsiyəniz nələr olardı? Britaniyalı marketing mütəxəssisi yazıcı Simon Sinek bu baxımdan çoxları üçün maraqlıdır. Həftənin biznes fiquru rubrikası Simon Sinek haqqındadır. Simon Sinek çox tanınmış bir yazıcıdır, daha çox liderlik və komandaların qurulması üzrə. Onun fərqləndirici xüsusiyyətlərindən biri odur ki, liderliyə gəldikdə Simon daha çox hərbiləşdirilmiş müəssisələrin, təşkilatların, qurumların təcrübəsinə fikir verir. Yəni, nəyə görə? Çünki hərbi qurumlarda komanda ruhu, birlik ruhu çox yüksək olmalıdır ki, onlar effektiv şəkildə onların qarşısına yəni qoyulmuş tapşırıqları düzgün yerinə yetirsinlər. Və bu hərbi sistemi biz şirkətlərə şamil etsək, yəni şirkət, özəl sektor müstəvisində baxsaq və ya hər hansı bir mülki dövlət qurumu olsun, onların komandasına baxdaq, bu abu-hava, liderlik və komandaların qurulmasına gətirir çıxardır. Simon'un da dediyi nədir? O, əsas dediyi postulat odur ki, hər hansı bir rəhbər, lider öz komfortundan öncə, öz şəxsi heyətinin, öz komandasının və rəhbərlik etdiyi şəxslər haqqında düşünməlidir ki, onlar da
Bir sözlə, onların üstündə, onların üzərində olan rəhbər işçilərin onlara dair qayğı göstərdiyini hiss etsinlər. Ona görə Simon bu haqda çox geniş bir kitab yazıb. Təbii ki, bizim rubrikamızın vaxt məhdudiyyəti olduğundan bu haqda danışmaq çətin olar. Ancaq belə kitablar rəhbər olmaq istəyən şəxslər üçün və ya hal-hazırda hər hansı bir rəhbər vəzifədə çalışan şəxslər üçün çox yaxşı bir əl kitabı ola bilər ki, vaxt aşırı onun müxtəlif ismarıcılarını oxusun və gündəlik praktikada, həyatda tətbiq etsin. Bugünlük bu qədər. Əziz tamaşaçılar, növbəti həftə Biznes Azərbaycanda görüşənədək.